Salam, hörmətli, sağlıq olsun verilişinin tamaşaçıları. Xoş gördük sizləri. Həmiş olduğu kimi verilişimiz yenə efirdədir, öz vaxtında və sizin qonağınızdır. Bugün də həmiş olduğu kimi çox maraqlı bir mövzu ilə qonağınızıq. Verilişimiz nevroloji xəstəliklərdir, beyin qan dövrən xəstəlikləridir. Ümumiyyətlə, nevroloji əlamətlər, nevroloji xəstəliklərin xüsusiyyətləri, əlbəttə ki, bunu bir veriliş ərzində tam geniş formatda danışmaq çətin olduqca çətindir və düşünürük ki, müəyyən bir nüanslara, müəyyən bir mövzulara indiki zamanda toxunmaq olar. Odur ki, qonağımız var, diqqətiniz bizdə olsun, qonağımız, həkim nevroloqumuz, elektroensefalografiya mütəxəssisimiz doktor Sevinç xanım Salmanovadır. Doktor, xoş gəlmişsiniz. Sizi bir verilişimizdə görmək bizə həqiqətən də çox xoşdur. Ümumiyyətlə, nevroloji xəstəliklər dedikdə, əlbəttə ki, çox geniş bir mövzudur. Amma bir başlayaq, nevroloji xəstəliklərin yaranma səbəbindən əvvəl beyin-qan dövranından, yəni başdan başlayaq, beyin-qan dövranının xəstəlikləri, beyin-qan dövranı, yəni pozunluğu ilə baş verən xəstəliklər və ən çox rast gəldiyimiz, yəni ki, bu insultlar, paralislər və s. və ilaxı, bu proses qısa olaraq necə baş verir və burada əsas mexanizm nədən ibarətdir? Buyurun, işlə sizə. Beyin bilirik ki, bizim ən vacib orqanımızdır. Bütün orqanizmin həm daxili orqanlarını, həm də ki, xariclə onun əlaqəsini təmin edir. Və beynin qidalanmasına orqanizmin resursları daha çox sərf olunur. Və həmçinin də beyin toxumasının rezerv saxlama qabiliyyəti yoxdur. Yəni ki, ehtiyat olaraq o özündə heç bir maddələr saxlamır deyə. Onun qan növranın pozulması çox qısa müddətdə ciddi bir dəyişiklərə gətirib çıxardır. Və beyin qan dövranının pozulmaları beyni qidalandıran damarların daralması və yaxud da ki, tutulması nəticəsində baş verir. Beyin qan dövranının pozulmaları kəskin ola bilər, xroniki ola bilər. Kəskin beyin qan dövranının pozulmalarına davamlı olanlara insultlar aiddir. Bunlar hemoragik, işemik insultlardır. Və yaxud da ki, keçici, onlara həm də deyilər, transitor işemik həmlələr aiddir. Və subaraxnoidal qan sızmalar aiddir. Bunların içində ən çox rast gəlinəni və ən çox aktual olanı əlbəttə ki, işemik insultlardır. İşəmik insultlar da çox bəlli əlamətləri olur. Yəni ki, həkimə qədər də bir çox pasiyentlərin, bir çox insanların bunları bilməsi lazım olan bir əlamətlər olur. Necə baş verir burada? İlk olaraq əlamət nədən ibarətdir? Əgər söhbət işəmik insultdan gedirsə, daha çox səhər vaxtlarında, hətta xəstə yuxudan ayılarkən o özündə hərəkət məhdudluğu görür. Danışmaq istəyəndə görür ki, danışa bilmir. Yardıma kimsə çağırmaq istəyir, çağıra bilmir, yerindən qalxa bilmir, bədənin bir tərəfi hərəkət eləyə bilmir. Belə halda yəqin ki, qorxu da yaranır. Bəli, əlbəttə ki, qorxu, həyəcan yaranır və bu zaman yaxınları daha sonra qeyd edirlər ki, onu danışdıranda danışa bilmir, sözləri ifadə edə bilmir və həmçin adını soruşanda xəstələrdən onlar öz adlarının yaddaş pozulması belə xəstələrdə baş verir və bu əlamətlər də sürətlə inkişaf edir və hətta huşun pozulmasını da gətirib çıxarda bilir. Belə pasiyentlərin son vaxtları artmasına səbəb nə olub? Yəni, bildiyim qədər həddən artıq çoxalıbdır bu işin insultların. Səbəb nədir? Nə ola bilər sizcə?
Belə ümumiyyətlə götürəndə işemik insultlar, insultların yaranmasının səbəbləri iki ayrı-ayrı hissəyə ayrılır. Birincisi idarə olunan səbəblərdir və idarə olunmayan səbəblərdir. İdarə olunmayan səbəblər məsəl üçün yaş deyə bilərik, irq deyə bilərik və yaxud da ki cins deyə bilərik, kişilər daha yəni, çox irsi ola bilər, yeməkliliyi ola bilər. İrsi genetik ola bilər. Anatomik problemlər bunlar idarə olunur. Yəni ki biz yaşımızı idarə edə bilmərik və yaxud da ki cinsimizi dəyişə bilmərik. Ancaq bir də var idarə olunan səbəblər. Bunlardan ən birinci yeri tutur təzyiq xəstəliyi, arterial hipertoniya deyirlər. İkinci yerdə piyələnmə, alkoqol qəbulu, narkotik qəbulu, həmçinin şəkərli diabet xəstəlikləri əsas səbəblərdən sayılır. Bəs əsəb necə? İnsan həyat şəraiti buna təsir edə bilərmi? Əlbəttə ki, həyat şəraiti düzgün olmaması, az hərəkətliliyi, stres, yuxunun tam olmaması, pis vərdişlər, zərərli vərdişlər də səbəb ola bilər. Doktor, belə halda bir ilkin olaraq xəstəyə bir aura kimi bir şey gəlirmi? Hissedirmi ki, o nəsidə onda problemlər başlayır? Kəskin beyin qan dövranı pozulmaları heç bir əlamətsiz baş verə bilər. Yəni ki, xəstə bayaq qeyd elədiyim kimi durduğu yerdə qəfildən hərəkət məhdudluğu üstündə yarana bilər. Qəfil sürətdə yaranır kəskin. Yəni o əvvəlcədən öz bəlirtisini demir. Çağırılmamış qonaq kimi gəlir. Başa düşdüm. Bir də bir şey deyim. Bu ümumiyyətlə lokalizasiyasından asılılığı varmı? Yəni ən çox rast gəldiyiniz lokalizasiya hansı nahiyələrdə olur? Beynindən şübhəsiz. Deməli, beyində əgər burada formaları var, yəni ki, var ürəkdən çıxan hər hansısa bir trombun gedib tutması, bu zaman daha çox iri damarlar zədələnir və yaxud da ki, boyunda yerləşən və yaxud başqa orqanlarda yerləşən hər hansısa bir damarların içərisində olan biz ona aterosklerotik bəli, tromblar deyirik, aterotrombotik ona deyirik, insult. Onların gedib haransa bir beynin nahiyəsini tutması ola bilər və daha çox kəskin sürətdə olanlar ürəkdən çıxan haransa bir trombun gedib beyni tutmasıdır. Bu zaman iri damar zədələnir, iri, beynin qidalandıran iri damarlardan hansısa zədələnir. Keçiricilik pozulur. Keçiriciliyi pozulur əlbəttə ki və daha sonra o əlamətlər həm qalıcı olur xəstələrdə, həm də ki, ilkin yardım göstərilməsə, vaxtında müdaxilə olmasa xəstəyə, tibbi müdaxilə olmasa, xəstədə həyatını itirmək təhlükəsi var. Təhlükəsi də var. Yəni, artıq vacib orqanların da zədələnməsi, mərkəzlərinin zədələnməsi baş verə bilər. Ümumiyyətlə, bu qan qatlığı olan insanlar, tromblaşmağa meyilli insanlar, məsələ görmüş yaxır vaxtlar, ayaqlarında tromb olan insanlar, nəyə diqqət eləməlidirlər və hansı hallarda belə trombun qopub beyin qan dövranı pozması ehtimalı vardır? Aha, belə deyək. Yəni ki, burada bütün orqanizmin, biz damarda olan problemi götürəndə bütün orqanizmin xəstəliyi, yəni o ayaqda olan tromblar demək ki, bədənin başqa orqanlarında da ola bilər və əlbəttə ki, qəfildən o trombun qopması daha çox düzü ürək nahiyəsində gedib düşməyə ehtimalı var. Bəli, infarkt yaranır. Ümumiyyətlə ki, ağciyər arterialan tromboembolyası beyin damarlarına düşməyə bir o qədər də yüksək ehtimal deyil, sözün düzü. Beyin qan dövranı pozulmalarında əsas söhbət gedir ümumi qanın, siz dediyiniz kimi, laxtalanma sistemi pozulması, ürək damar sistemində problemlərin yaranmasına gətirib çıxardır və nəticədə də bir vaxt olur ki, o tromblardan biri gedib düşüb beynin hansısa bir vacib damarlarından birini tuta bilər. İlkin olaraq pasiyent hansı ilkin yardım almalıdır ki, belə problemlər dərinləşməsin? Mən sizə indi əsas bəlirtilərindən danışdım. Yəni ki, beyin qan dövranı pozulması hardasa bir 70-80% hallarda, yəni özünü bu cür göstərir. Yəni xəstə qəfildən yaranır. Amma mən də öz praktikamdan bir epizod deyə bilərəm ki, hətta mənim bir pasientim olmuşdu, gəlmişdi yanıma, oğlu gətirmişdi, yaşlı bir insan idi. Başını tutmuşdu xəstə, yəni ki, heç bir suala güclə rəng cavab verirdi. Oğlu da deyirdi ki, bunun başı ağrıyır sadəcə olaraq və tez-tez qızdırır. Xahiş edirəm, tez müddətdə, qısa müddətdə, yəni heç bir müayinələr olmasın, bir nəsə yazın, ağrıkəşçi yazın. Bəli. Mən baxdım o xəstəyə, nəsə onun nevroloji statusu xoşuma gəlmədi, kognitiv funksiya deyirik. Yəni ki, ona verilən suallardan gördüm ki,
Adi bu qrip xəstəsi və yaxud da ki, adi baş ağrı xəstəsində zihni pozulma yaranmır. Hı-hı. Yəni bunu gördüm və onu yönəltdim MRT müayinəsində. Yəni müayinəyə, instrumental müayinəyə yönəltdim. Hı-hı. Və o xəstədə subaraxnoidal qanaxma aşkar elədi. Hı-hı. Bu subaraxnoidal qanaxma ilə bu pasiyent bir aydır ki, həkimləri dəyişirdi. Ancaq heç bir effekti yox idi və ayaq üstə idi. Adətən indi həkimlər yaxşı bilir, subaraxnoidal qanaxma bilirik ki, kəskin sürətdə baş verən, birdən kəskin baş ağrılarla və bayaq qeyd elədiyim insult əlamətləri ilə özünü göstərir. Nevroloji defisit deyirlər ona, yəni ki, yaddaş pozuntusu. Bu belə də hallar olur. Ona görə də xəstələr çox ehtiyatlı, insanlar çox ehtiyatlı olsunlar. Hər hansısa bir özlərində baş ağrısı da görsələr belə. Əgər yəni görürlər ki, baş ağrıdan başqa da nəsə əlamətlər varsa, mütləq nevroloqa müraciət eləməlidirlər. Doktor, belə halda hansı müayinələrə ehtiyac olur? Yəni nevroloq kimi hansıları? Burada əsas əlbəttə ki, nevroloq yönəltməlidir. Niyə? Çünki məsəl üçün ən çox indi istifadə etdiyimiz MRT müayinəsidir və kompüter tomoqrafiya müayinəsidir. Və bunların özlərinin də müxtəlif növləri var. Məsəl üçün MR müayinəsi difuzion var. Frekanslar cürbəcürdür və yaxud da ki, angiografiya lazımlı kontrast müayinə. Biz burada xəstənin vəziyyətinə baxırıq. Xəstənin indiki ümumi halına baxırıq, müayinələrə göndəririk. Amma xəstə çox vaxtı insanlar gedirlər, MRT deyəndə radioloq bilmir ki, hansı lazımdır. Ümumi özünə uyğun olduğunu eləyir, gəlir həkimə, həkim də baxır ki, bu tam ona lazım olan bir cavab nəticə deyil. Bəli. Doktor, ümumiyyətlə, bu mən sizi təqdim edəndə elektroensefalografiya mütəxəssisi kimi təqdim etdim. Bu müayinə ümumiyyətlə hansı nevroloji xəstəliklərdə daha effektiv nəticə verir? Çünki bəzən mənim də yanıma gələn insanlar var. Baş ağrıyır, deyir ki, elektroensefalografiya. Deyəsən mənim başımda nəsə var. Mən hamının qorxduğu bir nahiyədir də. Hansı xəstəliklərdə daha effektiv bir nəticə verir? Elektroensefalografiya üsulu təzə yarandıqda, siz düzgün qeyd elədiyiniz kimi, çox yönümlərdə, çünki qabaq bu indiki qədər instrumental müayinə üsulları az idi, MRT, kompüter tomoqrafiya az olduğuna görə, ona bir panasiya deyə, yəni ki, hər bir xəstəliklərin diaqnostikası kimi, bir üsul kimi baxırdılar. Ham xoşluyordu ki, başında bəli, olsun. Bəli, sadəcə olaraq və hətta ondan, siz demişkən, baş ağrılarını da diaqnozlar qoyurdular, hətta şişləri də diaqnozlar qoyurdular. Ancaq ən çox indi istifadə olunur elektroensefalograf və son nəticəni bizə demək üçün, diaqnoz qoymaq üçün epilepsiya xəstəliyində. Və yavaş-yavaş illər keçdikcə digər müayinə üsulları çıxdıqca elektroensefalografiyanın nəticəsi ilə deməli digər müayinələrin nəticələri yoxlanıldı və müqayisə olundu və görüldü ki, xeyr, əksər hallarda, yəni ki, elektroensefalografiyanın nəticəsi ilə digər müayinələrin nəticəsi üst-üstə düşmür, daha dəqiq olmanı düşmür. Ancaq epilepsiya xəstəliyi yeganə xəstəlikdir ki, və bəzi ensefalopatiyalar deyirlər, yəni ki, beynin işinin hansısa bir pozulmalarında elektroensefalografiyanı əvəz edən başqa müayinə üsulu yoxdur. Yox. Yəni, epilepsiyadan söz düşmüşkən, epilepsiyanın özləri də məncə bildiyim qədər belə desək, şah yaşlarından başlayan olur və sonradan qazanılma olur. Nədir səbəbləri burada? Hansı problemlər, epileptik problemlər yarada bilər? Epilepsiya xəstəliyi çox geniş məfhumdur. Epilepsiya xəstəliyi beyində olan o elektrik cərəyanın qeyri-düzgün olmaması, qeyri-düzgün olmayan elektrik cərəyanların yaranmasıdır. Və bu cərəyanlar da insanlarda hər hansısa bir anormal oyanıqlığa gətirib çıxardır, beyində olan oyanıqlığı və bu özünü çox fərqli formalarda göstərə bilir. Yəni, beyində olacaq mı olur, doktor? Elə bir şey olur mu? Yəni, bu əlamətlərini əvvəl qeyd eləmək istəyərdim ki, yəni, xəstə ani bir yerdə donmalardan başlayaq, hansısa bir ətrafında əsmələrdən, üzdə titrəmədən və yaxud da ki, gecə vaxtı xəstənin oyanıb hansısa bir qeyri-iradi ixtiyarı hərəkətlər etmələrindən başlamış çox qorxunc görsənən və xəstə üçün təhlükəli olan tonik-klonik qıcolmalar deyirik biz ona. Yəni ki, ən çox onu biz epilepsiya kimi hamı tanır.
yaranır. Yəni əldə və ayaqda eyni zamanda qıcanmalar, dilin yəni ki qatlanması kimi, huşun itməsi kimi, yəni ki buna deyirlər ki generalizə olunmuş epilepsiya bu formaya kimi özünü göstərir. Epilepsiya yaranma səbəblərindən əlbəttə ki səbəb nə ola bilər? Beyində hər hansısa bir ki ocağın əmələ gəlməsi də əlbəttə ki, lakin ola bilər ki heç bu ocaq ömrü boyu xəstədə aşkar olunmasın. Yəni ona idiopatik də deyirlər. Yəni səbəbi bilinməyən. Bəli. Və yaxud da ki hansısa bir beyində olan maddələr mübadiləsinin pozulması ilə hansısa bir ola bilər ki simptomatik deyirlər ona. Yəni ki beyində hər hansısa bir toxmasını sıxan və zədələyən hər hansısa başqa bir xəstəliyin olması. Bəli, xəstəliyin çox vaxtı travmalardan sonra olur, kələm şişlərdə yaranır. Elə bayaq qeyd elədiyimiz subarahnoidal qansızmalarda çox vaxtı biz qıcolma tutmaları görürük. Doktor, qısa reklam aramız var. Baxıb qayıdaq. Bəzi insanlar təşvişə düşərək öz barmaqlarını salırlar ağız içinə, çənəni ayırmaq istəyirlər və yaxud müxtəlif alətlərlə dil və yaxud ağız boşluğu orqanları zədələnmiş olur. Nə dərəcədə düzgündür? Necə yardım etsinlər? Deməli, çox nadir hallarda ola bilər ki, epilepsiya xəstəsi, yəni ki, dili qatlaması nəticəsində nəfəs borusuna gedə bilər, uda bilər. Yəni ki, o çox nadir hallarda rast gəlinir. Və belə hallarda, yəni ki, xəstənin adamları artıq təsdiq olunmuşdursa ki, bu epilepsiya xəstəsidir. Yəni çox ehtiyat edirlərsə, təşviş edirlərsə, xüsusi kapa deyirlər. Yəni ki, ağza qoyulan müəyyən trubka, bəli, müəyyən var, bəli, kapalar deyirlər onlara. Onu əldə edib yanlarında saxlaya bilərlər. Ancaq ki, o dilin qatlanmağı deyərik ki, qida borusuna, nəfəs borusuna dilin arxaya keçməsi çox nadir hallarda rast gəlir. Yəni onun təhlükəsi yoxdur. O insana müəyyən şəraitdə uzandırıb vaxtını gözləmək lazımdır ki, ayılsın. Bəli, vaxtını gözləmək lazımdır. Burada əsas yardımdan əgər söhbət gedirsə, bəli, bu xəstənin əsas lazımdır düzgün uzandırmaq, başının arxasını bir qədər hündür eləmək, boyun tərəfini. Çünki və travmadan qorumaq üçün. Əgər düşdüyü yer onu zədələməsin. Kimsə görübsə, yaxınlarda bu cür epilepsiya tutmalı xəstələri. Bu epilepsiya tutması iki mərhələdə olur, generalizadan gedirsə söhbət. İlkin mərhələdə xəstənin əli ayağı qıcanır və açıq formada olur. Sonra bir müddət və bunu görən yaxınlar artıq onu uzandırmalıdır rahat yerdə ki, başı harasa dəyməsin, zədə almasın xəstə və başının arxasını rahat nəsə qoymalıdırlar. Və sonra artıq başlayır onu klonik, tonik əvvəl olur, sonra klonik. Yəni ki, əsmə baş verir bədəndə. O zamanda xəstə çox hərəkət eləyir, yəni ki, klonik tutmada və özünü zədələyə bilər, harasa dəyib zədələnə bilər. Və bunu başının arxa eləmək məqsədi odur ki, o siz dediyiniz kimi ağızda olan o köpük, tüpürcək və yaxud da ki, qusma da ola bilər qeyri-ixtiyarı. Onlar o kütlə hamısı gedib nəfəsi tutmasın. Bəli. Onun nəticəsində boğulma ola bilər xəstədə. Amma dil qatlanması çox nadir hallarda olur. Xəstənin yəni letal nəticəyə gətirib çıxartması. Ölümə gətirib çıxartması. Doktor, bayaq bir söz işlətdiniz. Bu ümumiyyətlə nevroz sözü götürülüb deyə. Biz bilirik son zamanlar artıq bu dəb halını alıb. Mənim nevrozum var, mənim panikam var. Yəni mənim pasientlərimi anamnez toplayarkən mən həmişə sual verirəm, əsəbisinizmi? Mən 70%-nin, hətta 90%-nin də bir cavab gözləyirəm. Onlar başlarını belə aşağı tikirlər və deyirlər, bəli, doktor. Artıq o bəli, təəssüf bəlisi deyil. O bəli, sevinç, sanki o insan qürur duyur o nevrozluğundan mı, əsəbiliyindən mi, özünün panikalarından mı və s. Dəb halını alıb demək istəyir. Bəli, dəb halını alıb. Nədir bu ümumiyyətlə nevroz? Adı necə dəyişibdir? Bu panikalar nədən ibarətdir? Bir bu haqqında bir tamaşaçılarımıza informasiya verin, zəhmət olmasın. Buyurun. Əvvəl nevrozlar altında birləşdirilən, indi müxtəlif xəstəliklər var. Bunlara aiddir həyəcan nevrozu,
həyəcan halları da, doğrusu həyəcan təşviş halları, dissosiativ pozulmalar və həmçində somatoform dəyişiklik. Və son günlərin gündəmində olan ən çox bizə müraciət edən pasientlər stasionara, yəni ki, təcili yardımla hətta gətirilən xəstələr var ki, onlar xəstəxanada özlərinə yer də bron eləyirlər ki, yəni birdən mən pis olaram gəlib xəstəxanada yatım. Bəli. Elə pasientlər var və onları əslində dinlədikdə, onlara baxdıqda insan onlara hardasa başa da düşür. Yəni ki, çünki onlardan asılı olmayan hallardır. Bu həyəcan nevrozudur. Həyəcan təşviş halarıdır. Bu sinir sisteminin bir xəstəliyidir. Düzdür. Xasiyyət pozunluğu deyil, deyil mi? Bu xasiyyət pozuntusu deyil. Bu beyində olan çox vaxtı beyində olan serotonin mübadiləsinin pozulması nəticəsində baş verən bir problemdir. Və bu problemi də antidepressantlarla müəyyən bir sinir sisteminin hər hansısa bir sakitləşdirici preparatlarla və psixoterapiya ilə uğurla aradan qaldırmaq olar. Sadəcə olaraq bu xəstəliyi insanlara düzgün başa salmaq lazımdır. Mütəxəssis olmalıdır ki, onlara düzgün başa salsın. Və bu xəstəliklərdə hər hansısa bir ağırlaşmanın və yaxud da ki, ölümə gətirib çıxardığı hansısa bir xəstəliyin olmadığını başa salmaq lazımdır. Bu nədir panik ataklar? Bu nevroza aid olan məsələlərdir? Yoxsa ümumiyyətlə, tamam başqa bir xəstəlikdir? Panik atakların yəqin ki, bir geniş izahatı var. Panik atak, yəni əvvəl nevroz anlayışı altında birləşmişdi. İndi tam ayrı olaraq bir sinir sisteminin funksional pozuntusu kimi tanınır. Panik atakın əlamətlərindən deyə bilərəm ki, yəni xəstədə qəfil, ölüm qorxusu, təşviş, həyəcan halı, ürək döyüntü, gözün qabağın qaralması, baş gicəllənmə, huşun ala qaranlıqlaşması hətta baş verir və bu halda xəstə elə bilir ki, bu dəqiqə ürəyi dayanacaq, onda hansısa bir ağır xəstəlik olacaq, hava çatmamazlıq hiss olur xəstədə və bu hal ola bilər bir dəqiqədən 5 dəqiqə, hardasa yarım saada qədər o xəstədə davam eləyə bilər və bu əlamət də kəskin birdən durduğu yerdə xəstənin özünü tam yaxşı hiss eləməsi vaxtı, yəni ki, oturub dincələrkən və yaxud da ki, hər hansısa bir iş görərkən heç bir səbəb olmadan üzə çıxan bir haldır. Və burada bu qazanılma olur, yoxsa sonradan yaranma olur? Bəzən insanlar deyirlər ki, mən qorxu keçirdim, qəza keçirdim, nə bilim nə oldu, ondan sonra bu panik atak oldu. Ümumiyyətlə, biz əgər nevrotik pozuntuları götürsək, onların səbəbləri, 4 əsas səbəbi var. Yəni, birinci səbəb genetik səbəbdir, ikinci səbəb hər hansısa bir psixoloji səbəblərdir. Psixoloji travmalar, sosial səbəblər ola bilər hər hansısa bir. Və ən əsas səbəb də serotonin mübadiləsinin beynində pozulması ola bilər və digər xəstəliklər nəticəsində üzə çıxan hansısa bir səbəblər ola bilər. Panik ataklar indi dünyada da, Azərbaycanda da, yəni ki, mütəxəssislər var, yəni o qədər öyrənilmiş bir sahədir ki, o qədər çox işlər aparılıb. Standart bir müalicəsi var yəqin ki, burada. Bəli, bəli, müalicəsi var. Ancaq birinci növbədə burada düz paralel aparılmalıdır. Burada dərman müalicəsi aparılmalıdır ilk növbədə. Yəni, biri olmadan o birisi ola bilməz. Hər ikisi paralel olmalıdır. Sizə çox təşəkkür edirəm. Gəlişinizə görə sizə həqiqətən çox minnətdaram. Belə gözəl mövzuda bizə izahat verdiniz. Gələn görüşlərdə yenə də bu mövzumuzu davam etdirmək ümidi ilə sağolaşmaq istəyirəm. Buyurun. Sizi növbəti verilişdə yenə də görmək arzusu ilə sağ olun. Boş olar mənə də. Çox sağ olun. Təşəkkür edirəm. Sağ olun. Hörmətli tamaşaçılar, verilişimizin bu bölümündə biz nevroloji xəstəliklərdən danışdıq. Qonağımız, nevroloqumuz, iatroensefalografiya mütəxəssisi Sevinç xanım Salamova idi. Amma bizim verilişimiz davam edir. Verilişimizin ikinci hissəsində bioloji təbabət klinikasında aparılmış çəkilişlə qonağınızıq. Budur ki, diqqətiniz bizdə olsun.
2009-cu ildən fəaliyyətə başlayan bioloji təbabət Azərbaycanda, həmçinin postsovet məkanında bioloji təbabətlə məşğul olan yeganə klinikadır. Klinika bioloji təbabətin ən yeni və effektiv üsullarını özündə birləşdirir. Öz-özünü tənzimləmə orqanizmdə daim baş verən bioloji proseslərin tarazlıqda olması deməkdir. Uzun zaman təhsildən çoxsaylı səbəblər nəticəsində isə bu tarazlıq pozulur və fərdi xüsusiyyətlərdən asılı olaraq insanlarda müxtəlif ağır xroniki xəstəliklər yaranır. Bioloji təbabət xüsusilə xroniki xəstəlikləri çox uğurla müalicə edir. Hormonal pozğunluqlar, psoriaz, artroz, qırmızı qurd eşənəyi, trofiki və diabetik xoralar, başlanmış qanqrena kimi xəstəliklər artıq bioloji təbabət üsulları sayəsində müalicəsi mümkün olan xəstəliklər sayılır. Şəkərli diabet xroniki hiperqlikemiya ilə gedən metabolik xəstəlikdir. Bu zaman qanda insulinin ya sekretsiyası pozulur, ya insulinin təsir mexanizmi pozulur və bunların hər ikisi pozulur və nəticədə qanda şəkərinin səviyyəsi normadan artıq olur. Norma nədir? 70-120 arası bu normativdir və yaxud biz bunu 3.3-5.5 mg desilitr ilə də ifadə edirik. 100 ilə 126 arası rəqəm bu prediabet və ya şəkərönü bir vəziyyətdir. Əgər qanda şəkərin acqarına səviyyəsi 126-dan yuxarıdırsa, biz buna şəkərli diabet diaqnozunu qoya bilərik. Gün ərzində istənilən vaxtda qanda şəkərin səviyyəsini yoxlayırıq və əgər 200-dən yuxarıdırsa, yenə də şəkərli diabet diaqnozu qoyulur. Bundan başqa daha yeni bir müayinə üsulu var, glikohemoqlobin. Belə ki, qanda eritrositlərdə hemoqlobin deyə bir maddə var və qanda şəkər səviyyəsi artıq olanda bu hemoqlobindən daimi birləşmə əmələ gətirir. Buna deyirlər glikohemoqlobin. Bu bizim üçün əslində qalsa bir markördür. Hal-hazırda dünyada screening gizli şəkər aşkar etmək üçün bu müayinə aparılır. Buna başqa adından 2-3 aylıq şəkər də müayinəsi də deyirlər. Və bu rəqəm normada 4 ilə 6 arası olmalıdır. 6 ilə 6.5 arası prediabet və ya şəkərönü vəziyyətdir və əgər burada rəqəm 6.5-dən yuxarıdırsa, şəkərli diabet diaqnozu qoyulur. Bu müayinənin əhəmiyyəti həm şəkərli diabet xəstələri üçün mühümdür. Belə ki, biz müalicə təyin etdikdə nə dərəcədə bu pasiyent gün ərzində şəkər rəqəmlərinin dəyişildiyini əgər yoxlamırsa, biz bu rəqəmdən artıq bilirik ki, nə dərəcədə şəkər rəqəmləri normada və yaxud normaya yaxın səviyyədə saxlanılır. Yəni müalicənin effektivliyini bilmək üçün. Bundan başqa, pasiyentin əgər ailəsində məsələn şəkərli diabet xəstəliyi var və pasiyent aydın eləmək istəyir ki, bu xəstəlik bunda ola bilərmi, gizli şəkər var. Artıq səhər-səhər ac qarına qanda şəkər yoxlamaq aktual deyil. Belə ki, ola bilər normada səhər-səhər tamamilə normal və yaxud normaldan nisbətən yuxarı rəqəmlər olsun. Lakin yeməkdən sonra buna postprandial rəqəmlər deyirlər. Bu rəqəmlər yuxarı olduqda artıq biz buna gizli şəkər və prediabet deyirik. Bunun başqa müayinə üsulu da var. Şəkər yükü sınağı deyirlər. Səhər ac qarına, pasiyent ac qarına gəlir, qanda şəkər səviyyəsi yoxlanılır. Sonra şərbət verilir və şərbət verildikdən 2 saat sonra tezdən müayinə olunur qanda şəkərin səviyyəsi. Rəqəm əgər normadan artıqdırsa, onda yenə də biz buna qlukoza qarşı tolerantlığın pozulması və yaxud da yenə də şəkər önü bir vəziyyət kimi deyilik. Hansı insanlar risk qrupuna girir? Bədən çəki indeksi 25-dən yuxarı olub fiziki hərəkətsizliyi olan insanlar, ailəsində, yaxın qohumlarında şəkərli diabet xəstəsi olan insanlar, anamnezində hamiləlik diabeti olan insanlar, hamilə qalıb 4 kilodan böyük uşaq dünyaya gətirib bu qadınlar, qanda arterial təzyiq 140-90-dan yuxarı olub və yaxud buna qarşı müalicə alan insanlar, qanda xolesterin səviyyələri, von fraksiyalarının səviyyələrinin müxtəlif olan, disbalansı olan insanlar və yaxud yenə də buna qarşı hansısa bir dərman müalicəsi alan insanlar. Tez-tez və çoxlu su içmə, maya qəbul etmə, tez-tez sidiyə getmə və acıb tez-tez qida qəbul etmə. Bu, bunun əsas əlamətləridir. Bundan başqa, başqa hansı əlamətlər rast gəlinə bilər? Görmənin bulanması, sidik yollarında infeksiyalara meyillik, göbələk infeksiyalarına meyillik, dəridə quruluq, qaşıntı hissiyatının olması, ümumi olaraq yorğunluq, halsızlıq ola bilər olsun. Amma şəkərli diabetin
Ən əsas kliniki xüsusiyyətlər onun gecikmiş ağırlaşmalarıdır. Bunlara hansılar aiddir? Neyropatiyalar, retinopatiyalar, nefropatiyalar. Bunları xırda-xırda izah edək. Belə ki, hər bir sinirin üzərində kiçik damarlar var. Və bu damarlar tutulduqca o sinirlərin qidalanması pozulur və bu sinirlər artıq ölməyə başlayır. Hansı sinirin qidalanması pozulub və ölmə gedirsə, ona uyğun əlamətlər əmələ gəlir. Əgər kiçik hissi sinirlər zədələnirsə, bu pasientlər yanma hissindən şikayətlənirlər. Bu adamların ayaqlarında sanki əl vurduqda çox güclü reaksiya baş verir. Onlar ayaqlarını hansı bir corab geymək belə istəmirlər və yaxud da yatarkən ayaqlarının üstünü örtmürlər. İri hissi sinirlər zədələnibsə, tikan batma, iynə batma kimi hissiyat olur. Bundan başqa keyləşmə, uyuşma, ayağının altını sanki hiss etməmə və yaxud ayağının altında hansı bir sanki yastıqçanın olması kimi şikayətlər elə bilirlər. Onun ən ilkin əlamətlərindən biri bəzən sanki ayaqda qarışqa gəzməsi kimi hissiyat olur. Buna parasteziya deyirlər. Bundan başqa iri sinirlər zədələnir, hərəkət sinirlər. Xəstələr müəyyən hərəkət etdikdən sonra güçsüzlükdən, tez yorulmadan şikayət edirlər. Neyropatiyanın çox daha geniş növləri var. Əgər sidik sinkitorun üzərində olan sinirlərin zədələnməsi baş veribsə, sidik saxlamama problemləri önə çıxır. Dəri üzərində olan tər vəzlərindəki neyropatiya gedirsə, bu pasientlər əvvəl artıq tərləmədən, sonra isə əksinə dərinin quruluğundan şikayət edirlər. Bu pasientlərdə neyropatiya fonunda aritmiya əmələ gələ bilir və bu hansısa bir antiaritmik dərmanlarla da yaxşı müalicə olunmur. Çünki burada əsas problem sinir hüceyrələrinin, sinir reseptorlarının ölməsidir. Gastroparez baş verə bilər. Yəni, pasientin baxırsan ki, şəkərli diabet xəstəsidir, amma mədə nahiyəsində daima mədə müalicəsinə baxmayaraq şişkinlik, ürək bulanma, sanki mədənin sallanması, mədədə olan qidanın çox qalması, bütün bunlar da şəkərli diabet fonunda əmələ gələ bilir. İndi isə makroangiopatiya və mikroangiopatiyadan danışmaq istəyirəm. Bu nədir? Xırda damarların zədələnməsi və iri damarların. Xırda damarlar ən çox gözün damarları və böyrəyin damarlarıdır. Gözün damarları zədələndikcə gözün görmə qabiliyyətinin zəifləməsi olur. Böyrəyin damarları zədələndikcə artıq böyrəyin zədələnməsi və süzmə qabiliyyəti pozulur və nəticədə bu pasient böyrəyə öz fəaliyyətini görə bilmədiyinə görə böyrə çatışmamazlığı inkişaf edir. Və nəzərə çatdırım ki, 5 xəstədən, 5 şəkərli diabet xəstəsinin ikisində böyrə çatışmamazlığı inkişaf edir. O cümlədən periferik damarların tutulması baş verə bilir. Belə ki, ayağın arteriyalarında tutulma verdikdə artıq periferik ayağın uclarında qan dövranının zəifləməsi olur. Düzdür, ilk dövrdə burada kollateral qan dövranının hesabına müəyyən qədər orqanizm özün kompensasiya edir. Lakin təsvir edirin ki, ayaqda həm sinir keçiriciliyi pozulub, həm də damar tutulması nəticəsində qan dövranı zəifləyib. Bu pasient tam ayaqqabısını geyinir, gəzir, amma ayaqqabının içində xırda bir daş varsa belə onu hiss etməyə bilir. Və müəyyən müddətdən sonra o daş onun ayağını zədələyirsə, pasient onu hiss etmədən ayağının altına baxmırsa, bu yarıya çevrilir. Qan dövranı zəif olduğuna görə artıq xoraya çevrilir və diabetik ayaq əmələ gəlir. Və kliniki olaraq sübut olunub ki, əgər pasient ayaq gigiyena qaydalarına riayət etsə və müəyyən bir tədbirlər görərsə, 70% ayağın kəsilməsindən özünü qoruya bilər. Və bütün şəkərli diabet xəstələrinin 6-8 nəfərdən amputasiya məruz qalır və ümumiyyətlə dünyada olan bütün amputasiyaların 40-60% şəkərli diabet xəstələrinin payına düşür. Böyük iri damarlardan biri də ürək və beyin damarlarıdır. Belə ki, ürək damarlarında tutulanda infarkt əmələ gəlir. Özdə bu infarkt digər infarktlardan fərqlənir. Sinir uclarının burada da ölməsi baş verdiyinə görə biz buna lal infarktlar deyilir. Adi halda şəkərli diabet xəstəsi olmayan insanın əgər stenokardiya tutması baş verərsə, pasient çox güclü ağrı hiss edir.
hətta küçənin ortasında belə əgər o tutma baş veribsə, pasiyent yolun ortasında dayanır, ta ki o tutmanın keçməyini gözləyir, hətta qarşıdan gələn maşını görsə belə. Amma şəkərli diabet xəstələrində pasiyent bu dərəcədə ağrını hiss etmir, sadəcə ürək nahiyəsində uyuşma, narahatçılıq hiss edir və bunu ümumi narahatçılıqla bağlayır. Və bu pasiyenti elektrokardioqramma apardıqdan sonra məlum olur ki, burada miokard infarktı statusu artıq başlayıb. Diabetin gecikmiş ağrılaşmalarını müayinə etmək üçün elektromiografiya müayinəsi var. Belə ki, pasiyent gəldikdə, əgər bir neçə il artıq şəkərli diabet diaqnozu qoyulubsa və xəstədə bu əlamətlər, keyləşmə, uyuşma, yanma, bu tip əlamətlər varsa, pasiyenti monofilament yolu ilə yoxlayırıq. Və əgər biz orada müəyyən bir sinir keçiricinin pozulmasını görürüksə və onun nə dərəcədə sinirlərin nə dərəcədə zədələnməsini bilmək istəyiriksə, elektromiografiya müayinəsinə yollayırıq. Əgər periferik damarların tutulmasını, nə dərəcədə tutulmasını, zədələnməsini bilmək istəyiriksə, ayaq arteriyalarının Doppler ultrasəs müayinəsi aparılmalıdır. Və bu müayinədə biz bud arteriyası, qamış arteriyası, pəncə üstü arteriya nə dərəcədə tutulub, nə dərəcədə stenozdur, nə dərəcədə kollateral qan dövranı var, bunlar haqqında məlumat alırıq. Əgər bu müayinələr bizə normal nəticələr verirsə, hətta ayaqda yara olsa belə o yaranı sağaltmaq olar. Burada artıq həm akademik təbabət, həm də bioloji tənzimləyici terapiya rol oynamalıdır. Eyni vaxtda təzyiq, arterial təzyiq, qanda şəkər səviyyəsini nəzarətdə saxlamaqla, yerli müalicə etməklə, cərrahi lazımsa müdaxilə etməklə yaranı sağaltmaq mümkündür. Əgər istər elektromiografiya və yaxud istərsə də ki, ayaq arteriyalarının tam tutulması baş verirsə, artıq burada invaziv damar cərrahları bu damarın qan dövranını bərpa eləmək üçün müəyyən bir stent qoyurlar və yaxud orada müxtəlif müalicə üsulları var və daha sonra yenə də yerli müalicə etməklə ayağın trofiki xorasının və yaxud da diabetik ayaq sindromunun müalicəsini etmək olur. İstər şəkərli diabetin diaqnozunu qoymaq üçün, gizli şəkəri aşkar etmək üçün və yaxud da şəkərli diabet diaqnozu qoyulub, amma daha effektiv müalicə etmək üçün, o cümlədən şəkərli diabetin ağırlaşmaları əmələ gəlibsə, bu ağırlaşmaların müəyyən qədər müalicəsi və inkişafının qabağını almaq üçün bu klinikada istənilən müasir metodlar, müasir müayinə üsulları və müasir müalicə prinsipləri tətbiq olunur. Burada qara səhəni mikroskopiya müayinə üsulu ilə qanın keyfiyyət üsulu ilə müayinəsi, istər elektromiografiya, istər ultrasəs müayinəsi, istər güclü laboratoriya üsulu, fizioterapiya, azonterapiya, plazmaforez, bununla yanaşı biopunktura, homosiniatriya və yerli akupunktur nöqtələrinə dərman preparatlarının yeridilməsi, farmakopunktura, bütün bunlardan istifadə etməklə istər şəkərli diabetin ağırlaşmaları, istərsə də yanaşı olaraq digər xəstəliklərin müalicəsi tətbiq olunur. Vena daxilinə azon yeridilməsi, o cümlədən azon torbalarının istifadə edilməsi, ayaqlarda və periferik damarlarda tutulma nəticəsində toxumalarda olan oksigen aclığını götürülməsinə nail oluruq. O cümlədən qamasiniatriya üsulu ilə bioloji tənzimləyici preparatların akupunktur nöqtələrinə və problemli nahiyələrə yeritməklə müalicənin effektivliyinin daha uzun ömürlü olmasına nail oluruq. Sinir sistemi orqanizmin mürəkkəb sistemlərindən biridir və sinir sisteminin şərti olaraq iki hissəyə bölmək mümkündür. Mərkəzi və periferik sinir sistemi. Mərkəzi sinir sistemi dedikdə baş və onurğa beyni nəzərdə tutulur, periferik sinir sistemi isə onlardan çıxan sinirlər nəzərdə tutulur. Və hər bir sinir sisteminin hər bir hissəsinin özünün müayinə metodları var.
Elektromiografik müayinə metodu isə periferik sinir sisteminin ən dəqiq və qısa müddətdə yoxlanıla biləsi müayinə metodudur. Şəkərli diabetli xəstələrdə də periferik sinir sisteminin zədələnməsi xəstəliyin müəyyən mərhələsindən sonra başlayır. Ona görə də şəkərli diabetdən əziyyət çəkən xəstələrdə elektromiografik müayinə metodunun keçməsi diaqnostik cəhətdən çox əhəmiyyətlidir. Elektromiografik müayinə metodu vasitəsilə biz şəkərli diabetli xəstələrdə şəkərin zədələdiyi nahiyələri daha dəqiq müayinə edə bilirik. Yəni, şəkərli diabet ən çox uzun sinirləri zədələdiyinə görə belə xəstələrdə aşağı ətraflarda parestiziya hissiyatı, yəni ətraflarda soyuma hissiyatı və yaxud da ki, isinmə hissiyatı, göynəmə hissiyatı, müxtəlif ağrılar kimi hallar müşahidə olunur. Və ilk dövrdə bu xəstəlik hissi dəyişikliklərlə müşahidə olunsa da, sonralar artıq hərəkət sinirlərin də zədələnməsi müşahidə olunur və xəstələrdə artıq ayaqlarda gücsüzlüyün əmələ gəlməsi, əzələ atrofiyaları müşahidə olunur. Sonrakı mərhələlərdə isə artıq trofik xoraların əmələ gəlməsinə səbəb olur. Qeyd etdiyimiz bütün bu mərhələlər elektromiografik müayinə zamanı aydınlaşdırıla bilər. Xəstəliyin hətta ilk etaplarından xəstədə heç bir klinik əlamətlər olmadıqda belə, əgər sinirin zədələnməsi varsa, elektromiografik müayinə vasitəsilə biz bunu aşkarlaya bilirik. Və eyni zamanda qeyd etmək istəyirəm ki, diaqnoz dəqiqləşdikdən sonra belə xəstəliyin dinamik müşahidəsi üçün elektromiografik müayinə metodu çox əhəmiyyətli bir metoddur. Xəstəliyin müalicəsi başlayandan 3-6 ay ərzində belə xəstələr dinamik müşahidəyə götürülür və növbəti elektromiografik müayinədə biz artıq sinirin nə dərəcədə bərpa olunmasını belə nəzarət altına ala bilirik. Şəkərli diabetli xəstələrdə digər müayinə metodlarından da istifadə olunur diaqnostik məqsədlə. Bu müayinə metodlarından biri də Doppler müayinəsidir. Doppler müayinəsi vasitəsilə biz xəstədə qan damarlarının vəziyyətinə baxa bilirik. Burada həm arteriya, həm venoz sistem müayinə olunur. Elektromiografik müayinə metodunda isə artıq bir sinir sisteminin müayinəsi ilə məşğul olub, sinir sistemində olan zədələnmələri, zədələnməz lokalizasiyasını, sinirin zədələnməsinin nə dərəcədə ağır olmasını müəyyənləşdirmək mümkündür. Bu, həm proqnostik cəhətdən, həm də ki, xəstəliyin diaqnostikasında çox mühüm əhəmiyyətə malikdir. Şəkərli diabetlə yanaşı, digər xəstəliklərdə də elektromiografik müayinə metodu ilə xəstələrə diaqnozunu dəqiqləşdirmək mümkündür. Bu qrup xəstəlikləri, əzələ xəstəlikləri, miasteniya xəstəliyi, polineuropatiyalar, miotoniya xəstəliyi, onurğanın ön boynuzu xəstəliklərini ayırd etmək olar. Elektromiografik müayinə metodu bildiyimiz kimi iki metodla aparmaq mümkündür, stimulyasyon və iynəli metodla. Stimulyasyon metodla biz sinir boyunca müayinəni apararaq sinirin hansı nahiyədə zədələnməsini, bəzi hallarda yəni tonel sindrom olur, tonel sindromun yerini müəyyənləşdirmək üçün istifadə edə bilərik. İynəli metodda isə steril iynələrlə biz əzələyə impulslar ötürür və buradan aldığımız əzələnin cavabına uyğun olaraq əzələdə və onurğanın ön boynusunda hər hansı bir kənara çıxmanın, hər hansı bir patoloji prosesin olub-olmamasını müəyyənləşdirə bilərik. Bax belə hörmətli tamaşaçılar, Sağlıq Olsun verilişinin növbəti buraxılışı da beləcə sona çatdı. Həmişə olduğu kimi biz sizə bu gündə bir neçə mövzu haqqında məlumat vermək istədik. Bu mövzuları belə seçməkdə məqsədimiz odur ki, siz daha da maariflənəsiniz, daha da öz problemləriniz haqqında biliklərə sahib olasınız və gələcəkdə hər hansı bir problem Allah eləsin olmasın. Olduqda birbaşa ixtisaslı həkimə müraciət edəsiniz. Sizə bu cümə günündə xoş istirahət və can sağlığı arzulayıram. Sağ olun, sağlıqla qalın.